İranın Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif Tehranın bir müddət əvvəl Dağlıq Qarabağ münaqişəsi ilə bağlı təklif etdiyi planın bəzi detallarını açıqlayıb. Zərif bildirib ki, Dağlıq Qarabağ münaqişə zonasında gərginliyin başladığı gündən etibarən İran, Azərbaycan, Ermənistan, Rusiya və Türkiyə ilə danışıqlar aparır. İranın Xarici Əlaqələr İdarəsinin rəhbəri bəyan edib ki, müharibə həmişə daha çox region dövlətlərinə ciddi ziyan vurur. Nazir vurğulayıb ki, İran ATƏT-in Minsk qrupu kimi formatlarla rəqabət aparmaq niyyətində deyil. Zərif qeyd edib ki, İranın məqsədi regionda daimi sülhə nail olmaqdır. Bunun üçün isə Ermənistan silahlı qüvvələri işğal altındakı torpaqları tərk etməlidir.